Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi öten gün tanınmış aparıcı Natavan Babayeva vefat edib. Qafqaz Info haber verir ki, onun sonuncu dəfə tanınmış ilahiyyatçı Hacı Şahin Həsənlinin vəfatı ilə bağlı Instagram hesabında etdiyi həssas paylaşımı diqqət çəkib. Həmin paylaşımı təqdim edirik. Çox status qoymazdı. Bu səbəbdən axşam onun statusu diqqətimi çəkdi. Təcrübləndim paylaşdığı şeyrə. Səhər aldığım acı xəbərdən sonra bir də həmin status yadıma düşdü. Doğrudan heç nə təsadüf olmur. Əminəm ki, bu xəbəri alanların hamının qəlbi ağrıdı bugün. İnsan əzizini, doğmasını itirəndə belə üzülər. Çox təəssüf, ömür bəzən belə qısa olur. Dini bu qədər sevdirən ikinci insan yəqin bir də olmayacaq. Yeriniz cənnət olsun. Qeyd edək ki, mərhum aparıcı bu paylaşımı tanınmış din xadimi Hacı Şahin Həsənli vəfat edəndə martın içində paylaşıb.